Əsl müsəlman, əsl mömin cəmiyyətdə tutduğu mövqesi ilə, mövqeyi ilə və cəmiyyətdə gedən proseslərə yanaşması ilə məlum olur. Hər bir insanın imanı, onun Allaha olan səmimi bağlılığı onun rəftarında özünü göstərir. Xüsusilə o rəftarı Allahın buyurduğuna uyğun olmalıdır. Biz əgər bir insanın həqiqətən də Quran əhli, İslam əhli, iman əhli olduğunu bilmək istəyiriksə, baxaq nə qədər Quranın, əhli beytin, İslamın buyurduğuna uyğun hərəkət eləyir. Xüsusilə mən müəyyən meyarlar deyəcəm, o məsələlərdə daha qabarıq özünü göstərir. Baxın, ailə məsələlərində təbii olaraq İslamın, Quranın, Allahın bizdən ailə məsələlərində tələbləri var. İslama uyğun ailə var. İndi mən o ailənin bütün o məsələləri barəsində Quranın o barədə olan ayələri ətrafında danışmaq istəmirəm. Müəyyən meyarlar vermək istəyirəm. Misallara toxunacağam ki, orada siz başa düşəsiniz ki, əslində insanı necə tanımaq olar? Əsl müminü İslama uyğun ailəsini idarə eləyəni necə bilmək olar, tanımaq olar? Fərz edin, bir ixtilaf qarşıya çıxıb. Ailədir. İxtilaf ola bilər. Allah buyurur Quran-ı Kerimdə, əgər bir ixtilaf qarşıya çıxıbsa, ailədə bir problem varsa, gərək özləri həll eləyərlər. İndi həll edə bilmirlər. Nisa surəsinin 35-ci ayəsində buyurur və in xiftum şiqaqa beynihimə fəbətü həkəmən min əhlihi və həkəmən min əhlihə in yurida islahan yuvaffiqilləhu beynihimə. Əgər siz ailə daxili bunu həll edə bilmirsinizsə, tez qaçmayın məhkəməyə. Tez ayrılmaq qərarı verməyin. Kişi tərəfindən bir axsaqqal seçilsin, qadın tərəfindən də bir axsaqqal. Axsaqqalla məsələ həll eləyin. Əxlaq, iman çərçivəsində həll eləyin. Hüquq səviyyəsinə qaldırmayın. Bəzən cəmiyyətə çıxardırlar, ictimailəşdirirlər. 5 nəfər də xəstə düşüb, onun kiminsə ailəsindən danışır. Axı, sən müsəlmansan, sən möminsən, sən Allahın buyurduğuna uyğun hərəkət etməlisən. Sənin problemin var, bir nəfər o tərəfdən seçilsin, bir axsaqqal da bu tərəfdən oturub danışsınlar, məsələni həll etsinlər. Hə, həll olunmazsa növbəti mərhələ gələr. Həqiqətən də o ailələrdəki problem olub, boşanmalara getirib çıxardı. Belə bir ruhiyyə var ki, iki tərəfin axsaqqallarını qəbul eləsinlər, o tərəfdən də bir axsaqqal gələr. Ümumiyyətlə, o axsaqqal anlayışı bizdə ələlik var ya, yoxdur. Qabaqlar var idi. Qalıb o, ya, yox. Kimisə eşidir, ya, yox. Söhbət bundan gedir. Baxın, Allah niyə demir gedin məhkəməyə? Niyə aparmır hüquqi tərəfə məsələni? Axı, hüquqa getdi, artıq bu məsələ çətinləşir. Bunu əxlaq, iman səviyyəsində həll etmək lazımdır. Axsaqqallar var idi, axsaqqalların sözünə qulaq asan cəmiyyətlər var idi ki, qanı bağlayırdılar. Nə olub, sən möminsən, müsəlmansan, niyə burada sən İslamın buyurduğunu əməl eləmirsən? Namazı qılanda belə 100 rükət müstəhəb namazı qılırsan, Allah qəbul eləsin. Axı, sən bunu bilməlisən, Kərbalaya gedirsən,
hacca gedirsen bunlar lazımdır. Ama burada bilinirsen İslam'a uygun hareket edersen onlar məktəbdir. Axı her məktəbe gedən oxumur. 10 il məktəbe gedib. Məktəbe gedmək lazımdır, kafi deyil. Məktəbe gedib oxumaq lazımdır. Əgər sən həccə gedirsən, Kərbalaya gedirsənsə bunlar əməlində yoxdursa, əvvəla hər bir ailədə ixtilaf olar. Bugün əsas problemlərdən biri də budur. Bəziləri elə fikirləşir ki, ailənin gərək ixtilafı olmasın bu cavan nəslin. Ya ailədə problem olar. Ailədə çətinlik olar. Hətta Quran-ı Kərimdə Allah Tala buyurur, siz dözün o çətinliyə. Allah bəlkə onu məsləhət görüb. Bütün çətinliklər elə deyil. İnsan çalışmalıdır, həll etsin bütün çətinlikləri. Amma bu o demək deyil, çətinliyi qarşıya gəlibsə o pisdir. Hər çətinlik pis deyil. Mən o mövzuları girmək istəmirəm, bu ayrı mövzudur. Qaydaları demək istəyirəm. Sən burada nəyə uyğun hərəkət edirsən? Deyir, indi ki, daha barışmadınız, daha ağsaqqallar gəldi, götdünüz məhkəməyə, ya barışdınız, evə qayıdıbsınız, ya da yola salırsan. Deyir, fə imsakun bi marufin, av təsrihun bi ihsan. Ya deyir, yaxşı saxla, ailəyə ki, qəbul elədin, barışdınız, ya təzə evlənibsən, ya kişi kimi bu ailəni saxla. فَاِمْسَاكُنْ بِمَعْرُوفٍ Allah'ın buyurduqlarına uyğun olaraq ailəyə bax, ya da yaşamırsansa, اَوْ تَسْرِيحٌ بَيَحْسَنْ ya da xoşluqla onu burax ki, ya saxlayanda bəziləri problemlə saxlayır, ya da boşananda davadalaşla, biabırçılıqla, abır aparmaqla. Hara qaldı be İslam? Boşayanda da deyir ki, kimi boşayın. Daha o şəxsi məsələləri açmayın. Bugün bir sürü cəmiyyətlərdə nə qədər böyük problemlər var. Uşağından su istifadə edir. Uşağından alət kimi istifadə edir. Qadın haqqında olmayanı deyir. Qadın kişi haqqında olmayanı deyir. Olanı da olmaz demək. Quran bizi Biz nə deyirik cəmiyyətdə? Kişiliyə çağırır, deyir, saxlayırsansa kişi kimi saxla. Məruf, yəni Allahın buyurduğuna uyğun. Allahın ailə ilə bağlı nə deyib, ona uyğun saxla. İndi mümkün qədər də, indi bir şey bacarmır, o bacarmayandan bir şey tələb olunmur, la yükəllifullah nəfsən illə vusa. Söhbət ondan gedir ki, bacarırsan qərəzdən, zülmündən, təkəbbürlüyündən bunu eləmirsən. Ya deyir, yaxşı saxla, Ya da yaxşı yola sal, kişi kimi yola sal. Ayrıldız, ayrıldız. Daba darəsində danışma, o xüsusi məsələləri açma, ailəsi barəsində hətta olanları demə. Şayə baş verir cəmiyyətdə, orada bilinir mömin ailədə. Cəmiyyətdə şayə, bir şayə yayılır. Bizim cəmiyyətdə də hər nədə kasadlıq olsa, bunda kasadlıq yoxdur. Günündə bir dənə şayə. Peyğəmbərin həyat yoldaşına böhtan attılar. Kimdir həyat yoldaşı, kim yoxdur onun, təfsirin işidir. Həyat yoldaşlarından birinə böhtan attılar. Məqsəd də Peyğəmbərin özü idi. Şəxs mühüm bir şəxs deyildi. Əslində uşaq onlar üçün önəmli idi, amma Peyğəmbəri vurmaq üçün həyat yoldaşına böhtan attılar. Allah Teala Nur suresinin 11. 13. ayələrində deyir: "İnnellezine ca'u bil ifki usbetun minkum." Bu iftiranı deyənlər sizin öz içərinizdəndir. "La tahsabuhu şerran lekum, bel huve hayrun lekum." Bu şər deyil. Baxın, bu pis deyil. Belə yaxşıdır. Siz tanıyasınız insanları. Bunların gördüyü iş pisdir ha. Amma siz Bundan yaxşı istifadə edə bilərsiniz, tanıya bilərsiniz münafiqləri. لِكُلِّ اِمْرِئِمْ مِنْهُمْ مَكْتَسَبَ مِنَ الْإِثْمِ Hər kəsin burada günahı vardır. Baxın, təkcə o şayəni yayanlar yox. Hər kəsin, deyir, məsuliyyəti vardır. وَالَّذِي
tevella kibrahum minhum lehu azabun azim. Ama bu işi başında duranların büyük azabı vardır. Bir bunu teşkilatçısı var, bu işi töreden var, çayayan var, bir de tesir altında düşenler var. Onun da günahı var, bunun da günahı var. Ama bu işi tabi olarak töredenlerin günahı büyüktür. Gelirik cemiyete, o insanlar ki bu şayan tesir altına düşürürler. Allah bak bunlara ne deyir? Deyir size indiye kadar Peygamberimiz ne öğretmişti? Bir eğer kişiye ya kadına bu nisbeti verdilerse, üzr istirəm ifadıma göre, zina nisbətini verdilerse sizin vəzifəniz nedir? Size ne öğretmişti İslam? Birinci, sizin bir əxlaqi vəzifəniz var. Əxlaqi vəzifəniz budur ki, لَوْ لَا اِذْ سَمَعْتُمُوهُ ظَنَّ الْمُؤْمِنُونَ وَالْمُؤْمِنَاتُ بِأَنْفُسِهِمْ خَيْرًا. Möminlerin vəzifəsi budur, bir-birinə nikbin olsunlar, bədbin olmasınlar. Sən əxlaqi vəzifəndir. Niyə deyirsən mümin, eşidəndə ki, belə bir şayə yayılıb, filan kəs haqqında bu sözü deyirlər, niyə nikbinli etmədin? Və qalu hada bohtanun azə ifqun mubin. Niyə demədin bu açıq-aşkar bir iftiradır? Niyə demədin? Axı sənin bir əxlaqi vəzifən var, imanı vəzifən var. Biz sizə demişik, möminlərə qarşı nikbin olun. Gəldilər, dedilər, Həsən oğurluq eləyib, biz de oturmuşuq. Bizim birinci vəzifəmiz budur ki, ona qarşı nikbin olaq. Bu sizin, deyir, əxlaqi vəzifənizdir. Bir də hüquqi vəzifəniz var. Hüquq vəzifəniz nədir? Ləvlə cə və aleyhi bi ərbaəti şuhada. Aha, sizə demişdik, bu məsələlərdə 4 dənə şahid lazımdır. Sizin hüquq vəzifəniz budur ki, 4 dənə şahid gətirəsiniz. 4 şahid tələb eləyəsiniz. Allah istəyir, qarşı tərəfin dilini bağlasın. Qoymasın cəmiyyətdə insanların şəxsiyyətini terror atmağa hazır olan və insanları ləkələməyi özünə vəzifə bilən, öz şəxsi və şəxsi ambisiyalarının hədəfi görən insanlar suistifadə etməsinlər. Allah Teala onun üçün də deyir, 4 şahid gətirməlisən ki, filan kəs bu günahı eləyib. Niyə siz bunu tələb etmədiniz? Burada bilinir müsəlman, burada bilinir müsəlman cəmiyyət. Namaz qıl, oruç tutur, belə bir şey gəlir. Bu da elə cahil cəmiyyətin qaydaları ilə gedir. Nə müsəlman cəmiyyəti oldu bu? Sən gəl burada deyəsən, əvvəla Quran deyir, biz bədbin yerə olmayaq möminlərə qarşı. İkincisi də deyirsən, hüquq vəzifən budur, 4 dənə şahid səndən tələb edeyim. Şahidin nədir? Fəiz ləm yətu bi şühədə, siz deyir, 4 şahid gətirə bilmədiniz üçün, fəuləkə ində Allahumul kədibun. Şahid gətirəmiz, yalancı özünüzsünüz. Hədislərdə var, 3 şahid gətirdilər, İmam Əli Aleyhisselam dedi, 4-cü zəhanı, dedilər, gəlir, dedi, gət aparın, bunları inşallahlayın, bunlar cəmatın şəxsiyyəti ilə, iffəti ilə, isməti ilə, qeyrəti ilə oynayırlar. Cəmiyyətdə ixtilaf yaranıb. İki nəfər arasında ixtilaf yaranıb. Bir cəmiyyətlə digər cəmiyyət arasında ixtilaf yaranıb. Müsəlman cəmiyyətinin İslam'a uyğun bir rəftarı olmalıdır. Sən müsəlmanın İslam'a uyğun rəftarın olmalı. Nəinki o cahiliyyət dönəminin qaydalarına uyğun rəftar eləyəsən. Deyir, وَاِنْ طَائِفَتَانِ مِنَ الْمُؤْمِنِينَ اَقْتَتَلُوا فَأَسْلِهُ بَيْنَهُمَا Hücarat suresinin 9. ayəsində buyurur, əgər iki mümin, ya iki mümin dəstə, müsəlman cəmiyyət bir-biri ilə ixtilafa düşübsə, فَأَسْلِهُ بَيْنَهُمَا Birinci vəzifəniz budur, onlar arasında sülh yaradasınız. Sən ne eləyirsən? Orada bilinirsən, müsəlmansan ya yox.
Baxırsan, mənim marağım nədədir? Mənim marağım budur ki, bu qarşı tərəfdə durum, çünki o mənim ticarətimə bir dəfə problem yaradıb, bir dəfə mənə keçəndə salam vermədi, onun dayısı qızı, mənim film xanam qızının nə bilim, gəlinidir, orada bir ixtilaf olub, mən bu tərəfə keçim, nəfs başlayır burada. Deyirsən, mömin onda olarsan ki, fə əslihu beynəhuma, onlar arasında sülh yarad, səmimiyyət yarad, iki nəfər arasında ixtilaf yaranır. Sənin birinci vəzifən budur. İndi mən sülh yaratmaq istəyirəm, çalışıram. Görürəm ki, sülh yarada bilmirəm. Biri razıdır, biri o qaydalara boyun əyir, digər tərəfi əymir. Fəin bəqət ehtəhuma ləl-uxra, fəqatilu ləti təbqi həttə təfi ilə əmrəllə. Deyir, əgər bir tərəf təcavüz yolunu seçibsə, sən yeri təcavüzkarın qarşısında durasın. Ta itaətə gətirincə. Deməyəsə, mən nəyimə lazım, çıxım gedim. Sənin vəzifəndir. Bir hədis var əleyhissalamdan, imam buyurur, kum fil fitnəti kəbni ləbun. Lə zəhrun fəyürkəb və lə zərun fəyuhləb. İxtilaf zamanında dəvə bəlası kimi ol. Fitnə zamanında dəvə balası kimi ol. Nə beli var minələr, nə də südü var sağalar. Bu o deməkdir ki, yəni ixtilafa sən dəstək olma. Bunun mənası budur. İxtilaf bəbək kimi, uşaq kimidirsə, ona süd vermə, onu böyütmə. Bəzən süd veririk, öz sükutumuzla bəzən süd veririk. Öz mövqeysizliyimizlə bəzən onu böyüdürük. Sən bir söz deyirsən, orada elə aradan gedər. Demirsən. İxtilafa şərait yaradırsan. Onun böyüməyinə şərait yaradırsan. Ya bəzən söz deyirsən, onu böyüdürsən. Ya da yox, sən onun miniyinə çevrilirsən. Bu ixtilaf sənin kürəyində hərəkət edir. Əleyhissalam deyir ki, İxtilafa, fitnəyə qida olmayın. Sizin südünüzdən, sizin imkanlarınızdan bəhrələnməsin. Siz o ixtilafın aradan getməsində fəaliyyət göstərin. Fəal olun. Onda bir cəmiyyət, müsəlman cəmiyyəti olur. İxtilaf düşəndə tez onun həllinə çalışır. Onda bir müsəlman, həqiqi müsəlman olur ki, bir ixtilaf görəndə çalışır onu həll eləsin. Hə, get 100 dəfə Kərbalaya, 80 dəfə də həccə. Bunlar yoxdursa, əslində sən bir şey öyrənməyibsən. Onlar lazımdır, amma burada bilinir, o qəbuldur ya yox. Burada bilinir sənin Kərbalanın qəbuldur ya yox. Ədavət məsələsi, düşmənçilik. Axı, düşmənçiliyin də qaydaları var. İndi sən düşmənsən. Biz heç kimlə düşmən deyilik. Amma bizimlə düşmən olanlar var da. Bizimlə düşmən olanlar var. Peyğəmbərimizin qəlbi o qədər geniş idi, heç kimlə düşmən deyildi. Hətta düşmənlərin cəzalanacağını fikirləşəndə narahat olurdu. Allah Qur'an-ı Kerimdə deyir ki, Ya ayyuhar rasul, lə yəhzunkəl-ləzinə yusarunə fil-kofr, minəl-ləzinə qalu əmənnə bi-əfvahihim və ləm tu'min qulubuhum və minəl-ləzinə hadu. Ey Peyğəmbərim, ey Rəsulum, Yahudilərin, münafiqlərin azlığını görüb hüzünlənmə, kədərlənmə. Peyğəmbər kədərlənir. Hansı ki, bunlar ikisi də İslamın qatı düşmənləridir. Həm Yahudilər Quran-ı Kerimdə Allah Tala buyurur ki, Lətəcidən əşəddən nəs ədavətən lillədiyinə amanul yəhud. Yahudilər möminlərin birinci və qatı düşmənidir. 82-ci ayə Maidə surəsində. Və münafiqlər də Allah Tala buyurur, İnnən münafiqinə fiddərkil əsfəli minənnal. Cəhənnəmin ən pis yeri münafiqlərə məxsus, yəni ən böyük düşmənlər bunlar. Ona görə cümə surəsində həm münafiqlər, birinci cümə
namazında birinci müstəhəbbidir. Cümə surəsini oxuyasan ikinci münafiqun surəsi. Cümə surəsində kime deyilir? Hummilut tavrata thumma lam yahmilu wa kemasalil himari yahmilu asfara. Yahudiləri bənzədir uzun qulağa o. Siyonist təfəkkürünü. Uzun qulağa bənzədir onları. Və ikinci xütbətə rükətdə də gərək münafiqun surəsini oxuyasan. Daxili düşmən, xarici düşmən. Baxmayaraq bu qədər düşmən idilər, amma Peyğəmbər kədərlənirdi. Bu ayrı bir insandır. Bizim düşmənimiz yoxdur. Əsl mömin kimi sözünə düşmən bilmir. Amma indi o düşmənçiliyi eləyir. O düşmənçiliyi eləyir. Biz ona qarşı gərək mərd olaq. Namərd ola bilmərik. Quran deyir, وَقَاتِلُوا فِي سَبِيلِ اللّٰهِ الَّذ۪ينَ يُقَاتِلُونَكُمْ وَلَا تَعْتَدُوا اِنَّ اللّٰهَ لَا يُحِبُّ الْمُعْتَدِينَ. Sizinle vuruşanlara karşı vuruşun. Ama tecavüz etmeyin. Haddinizi aşmayın. İnna Allah la yuhibbul mu'tedin. Allah tecavüz edenleri sevmir. Yani indiki daha muharebe edilir senden. Sen de muharebe etmelisin. Onun uşağını öldürme. Onun kadınına el atma. Onun evini yandırma. Hak. Düşmənçilikdə də, ədavətdə də ədaləti bizdən tələb eləyir. Hətta kiminlə bağlı, o cəmiyyətlə, o insanlarla ki, səninlə vuruşurlar, səni məhv etməyə çalışırlar. Onlara qarşı da deyir, ədalətli ol. Bu ayə, oxuduğum ayə, Bəqərə surəsinin 190-cı ayəsi idi. Maide suresinin 8. ayetinde bu ya eyyühellezine amanu kunu kavvamine lillahi şuhada bil qist. Ayet çok zengin bir ayetdir. Ey müminler, Allah için qiyam edin. Adalete şahid deyin. Adaletli olun. Kavvamin yani mühkem irade ile Allah yolunda qiyam edin. Burada mühkem bir irade istiyor. Məsələ çox önəmli bir məsələdir. Qiyamla qəvvam arasında fərq var. Qəvvam yəni daha böyük qiyam, daha böyük iradə istəyir. Hardadır o? Nə ilə bağlıdır? Və la yəcrimənnəkum şənənu qəvmin alə əllə təadilud. Düşmənin düşmənçiliyi sizi ədalətsizliyə sürükləməsin. Qarşı tərəfin düşmən olmağı sizi ədalətsizliyə aparmasın. Onlarla bağlı da ədalətli olun. Baxın, burada qiyam etmək lazımdır. Allah deyir, nəfsimin qabağında qiyam etməlisən. Nəfs deyər, nətər yəni? O bizdən 5 nəfəri öldürür, biz 100 nəfəri öldürməliyik. Qərbin kinolarına baxırsan, Amerikanın çəkdiyi kinolara bir baxın, insanların psixologiyasını işləyirlər. Bir nəfəri öldürmək üçün 100 nəfəri, 1000 nəfəri, 10.000 nəfəri göstərirlər, öldürürlər. Elə bir təsəvvür yaradırlar sən baxıcıda, izləyicidə ki, bəli, bir nəfər öldürmək üçün 1000 nəfər öldürmək olar. O kinoları verdilər, sonra gəldilər, girdilər İraqa. Yəni, biz öz hədəfimizə çatmaq üçün minlərlə, milyonlarla insan öldürə bilər. Bunların insan haqları bundan ibarətdir. Bir nəfəri öldürmək üçün, 5 nəfəri öldürmək üçün milyonlarla insan öldürürlər. Amma Allah buyurur, düşmənivə qarşı da ədalətli ol. Amma sən nəfsinin qarşısında qiyam etməlisən onda. Qardaşım, Quran qatı düşmənlərimizlə bağlı deyir, ədalətli olaq. Bir-birimizlə bir problemimiz var, problemi həll etməliyik, sülh yoluna etməliyik, həll edə bilmirik. Sən özünə haq deyirsən, bu özünə haq deyir, bir düşmənçilik yaranır. Bə, kili harada qaldı? Bə, harada qaldı bu ədalət? Harada qaldı bu ayələr? Allah deyir, bir-birinizə qarşı ədavətinizdə də ədalətli olun. Ədavətin var, ədalətli ol. Barəsində düz danır. Burada bilinir, möminsən, ya yox. Burada bilinir, müsəlmansan, ya yox, 100 dəfə həccə get. Burada. Bu mühümdür. Ona Allah deyir, qavvamin əlillah. Allah üçün qiyam eləyin. Nəfs qabağında burada durmaq lazımdır. Qardaşım, düzdür mənim ondan aram yoxdur. Düzdür mənim düşmənimdir. Düzdür mən onu qəbul etmirəm. Amma bu sözü deməyib. Düzdür düşmənimdir. Bu sözü orada dedi, sənin xeyrivə dedi. Buna deyirlər kişilik. Buna deyirlər iman.
Buna deyirlər əqidə. Peyğəmbərdən soruşdular, mömin kimdir? Dedi, لَا يَرُدُّ الْحَقَّ مِنْ عَدُوِّهِ وَلَا يَقْبَلُ الْبَاطِلَ مِنْ صَدِيقِهِ Mömin düşməninden haqqı qabul eləyər. Düşməninin haqqını qabul eləyər. Düşməndir, qabul etmir onu, amma deyir, bu düzdür, bu sözü düzdür. Amma deyir, mömin öz dostundan haqsızlığı qabul etmək. Deyir, yox, sən düz demirsən bunu. Gündə bir yerdəyik, çörək yiyirik, bir ailəyik, dostuq, qardaşıq. Amma sən bu sözü düz demirsən. Bu hərəkətin düz deyildi. Bu, normal cəmiyyətdir. İslamın istədiyi, Quranın bizə tələb etdiyi cəmiyyət bu cəmiyyətdir. Mən bir dəstə qoyatmışam özüm üçün, mənim dəstəm nə elədi, mən onu təsdiqləyəcəm, sonra da deyəcəm, mən cənnətə gedirəm. Mən İmam Hüseynin yolundayım. Yox, sənin dəstən səhv eləyibsə, yoldaşların, dostların xəta eləyibsə, deməlisən, düzəltməlisən, qrupbazlıq eləməməlisən, kullu hizbin bimə lədeyhim fərihun. Allah Quranın kərimdə buyurur, hər bir dəstə özünü düz bilir. Quran-ı Kerimdə Allah Teala dəstəbazlığı qəbul eləmir. Sən özünü düz bilsən, o özünü düz bilir, yox. Düz bilmək dəstə ilə olmur. Düz bilmək meyyar Qurandır, Əhl-i Beytin buyurduqlardır, İslamdır, sən onunla uyğunlaşdır. Düzdürsə, düzsən. Düz deyilsə, deyilən düz deyiləm. Dəyişkinən mövqeyi, düzəltkinən özüvü. Budur meyyar. İnsan cəmiyyətdə ədavət məqamında, kiminləsə ədavəti varsa ədalətli olmalıdır. İxtilaf varsa, birinci vəzifəsi sülh yaratmaq, sülh yaranmırsa qarşı tərəfdə durmalıdır, zülmkara qarşı çıxmalıdır. Şayə zamanında gərək dəlil, sübut tələb eləsin, şayəni yaymaq olmaz, kimin sabrını aparmaq olmaz, ailə məsələlərində də qeyd etdi.